Salam əziz şagirdlər. Bugün biz sizinlə birlikdə idman edəcəyik. Sizi mənimlə birgə hərəkətləri izah etməyə dəvət edirəm. İsinmə hərəkətlərinə başlayırıq. Yerində qaçış. Ritm hərəkəti. Yanlara tullanmaq. Ayaqları arxaya apararaq qaçış. İndi isə bədəni açıqlama hərəkətlərinə başlayırıq. Əllər beldə, ayaqlar çiyin bərabərliyində aralıq. Boynun dairəvi hərəkəti. Əllər çiyində, çiyinlərin dairəvi hərəkəti. Qollar öndə, qolların qayçıvari hərəkəti. Əllər beldə, belin dairəvi hərəkəti. Əllər dizdə, dizlərin dairəvi hərəkəti. İkisi bir yerdə. Pəncələrin dairəvi hərəkəti. Qabaq ayaq əzərlərini dartırıq. Yanlara otururuq, ayaqlar üzərinə. Hazırlayıcı hissəni bitirdik, əziz şagirdlər. İndi isə keçirik əsas hərəkətlərə. Birinci hərəkət ayağı arxaya ataraq tullanmaq. Növbəti hərəkət isə yan planka vəziyyətində hərəkət olacaq. Növbəti hərəkətə keçirik. Ayaqlar geniş vəziyyətində oturub durmaq. İndi isə, əziz şagirdlər, növbəti hərəkətə keçirik. Növbəti hərəkət planka vəziyyətində olacaq. Əziz şagirdlər, sonuncu hərəkəti isə ayaqları yanlara ataraq, əlləri yerə vurmaq.
Dərindən nəfəs alırıq. Əsas hərəkətləri yekunlaşdırdıq. İndi isə bir qədər dartılma hərəkətləri yerinə yetiririk. Qolları sirkələyirik, ayaqları, dərinə nəfəs alırıq. Bununla da bugünkü dərsimiz yekunlaşdı. Çalışın, idmansız qalmayın.